Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin göstərişinə əsasən yenitikilmiş və müasir avadanlıqla tam təchiz edilən hərbi hissənin açılış mərasimi keçirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən Azərtaca bildiriblər ki, Nazirliyin rəhbərliyi cəbhə boyu zonada yerləşən hərbi hissənin açılışında iştirak edərək yeni istifadəyə verilən qərargah, əsgər yataqxanaları, tədris kompleksi, döyüş texnikası üçün saxlanışlar, Qaralı şəhərciyi, sıra meydanı, yeməkxana, tibb məntəqəsi, qazanxana kompleksi və digər obyektlərlə tanış olublar. Müdafiə Naziri şəxsi heyətlə görüşdə çıxış edərək Ali Başkomandanın ordu quruculuğuna göstərdiyi yüksək diqqət və qayğının nəticəsi olaraq son vaxtlar döyüş və mənəvi psixoloji hazırlığın daha da gücləndirilməsi, şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması, maddi texniki bazanın möhkəmləndirilməsi məqsədi ilə görülən işləri diqqətə çatdırıb. Biz silahlı qüvvələrin şəxsi heyəti möhtərəm cənab prezidentin etimadını doğurtmaq üçün gərək gecə gündüz çalışaq və bizim əsas Azərbaycan xalqının əsas məsələsi işğal olmuş torpaqları qısa bir müddətdə düşmənin tapdağından azad edək. Şəxsi heyət təntənəli marşla tribuna önündən keçdikdən sonra Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçularla birlikdə nahar edib. Cəbhə bölgəsində yerləşən hərbi hissənin şəxsi heyəti Müdafiə Nazirliyi rəhbərliyini əmin edib ki, göstərilən diqqət və qayğıdan xidmət üçün yaradılan ən müasir şəraitdən ruhlanaraq, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin hər bir əmrinə bundan sonra da hazır olacaqlar. Sevinç İskəndərova, Hümmət Məmmədov, Azərtac.